dünya yeni müharibə təhlükəsi qarşısındadır. Hər halda daha dağıdıcı qlobal savaşın anonsu artıq verilib. Ona görə də hesab etmək olar ki, bütün dünya üçün olduqca ağır, hətta sonradan nəticələrin ardan qaldırılması mümkün olmaya biləcək bu savaş hər an başlayə bilər. Və bu baxımdan dünyanın gələcək taleyi üçün narahat olmaq üçün kifayət qədər ciddi əsaslar mövcuddur. Maraqlıdır ki, Çin lideri Çin ilk dəfə bu məsələ ilə bağlı şəxsən açıq şəkildə danışıb. Düzdür, indiyə qədər Çin lideri onun ölkəsinin savaşdan qorxmamalıdığını və düşmən dövlətlərin hərbi təcavüzünü dəf etməyə həmişə hazır olduğumunu bir neçə dəfə bəyan etmişdi. Ancaq bir müddət öncə öz hakimiyyət müddətini uzatmağa nail olmuş Çin lideri bu dəfə yeni savaş barədə daha konkret ifadələr dilə gətirib. Məsələ ondadır ki, O ölkəsinin bütün strukturlarının Çin ordusunu müharibəyə hazırlamağı təkbirlib, Çin lideri vurğulayıb ki, ordunun qlobal savaşa hazırlıq prosesi maksimum səviyyədə sürətli xarakter daşımalıdır. Onun fikrincə, Çin istənilən halda ABŞ və Qərblə müharibə aparmalı olacaq. Ona görə də Çin generalları savaş ehtimallarından çəkinməyərək yalnız ordunun döyüş qabiliyyətini gücləndirməklə məşğul olmalıdırlar. Təbii ki, rəsm Peçini narahat edən kifayət qədər ciddi qlobal proseslər mövcuddur. Çin dünyanın yenidən bölüşdürüldüyünü artıq qəbul etməyə başlayıb, eyni zamanda yeni dünya düzəninin qurulma prinsipindən olduqca narazıdır. Rəsmi Pekin dünyanın yenidən bölüşdürülməsi prosesində Çinin də güncə sıxışdırılacaq dövlətlər sırasına yer aldığı qənaətinə gəlib və buna imkan vermək niyyətində olmadığını bildirir. Halbuki Çin nüvə dövlət olsa da, adətən hərbi ritorikadan uzaq dayanmağa üstünlük verən xarici siyasət yuritməsi ilə diqqət çəkir. Rəsmi Pekin Çinin siyasi iradəsini dünyaya yaymaq üçün əsasən İqtisadi ticarət faktoruna istifadə edirdi. Ona görə də hazırda Çin Abich və Qərblə planetin bütün önəmli regionlarında rəqabət apara bilirdi. Üstəlik, iqtisadi ticarət rəqabət prinsiplərindən kənara çıxmamağa çalışırdı. Ancaq Ukrayna savaşının uzunmüddətli müşahidəsi qalan Rəsmi Pekin artıq fəallaşmağa başlayıb. Bunu hər hansı ölkənin siyasi dairələrində verilən son açıqlamalarda Ukrayna savaşının əsas hədəfinin məsçin olduğunu qətiyan gizlətmirlər. Bu isə Rəsmi Pekini Ukrayna savaşından dayandırılması və heç olmasa Rusiyanın tam məğlubiyyətindən cərləmə istiqamətində fəallaşmağa sövmülləşdirir. Son vaxtlar Çin 12-ci maddəsiz təsdiqi ilə Ukrayna savaşının siyasi platformasına yerləşməyə can atır. Çin lideri Rusiyə səfər nəticəsində Kremlin tam məmnun buraxması da rəsmi Pekin bu addımla Abış və Qərbdən müəyyən mesajlar verməyə nail oldu və aydınlaşdı Çin bundan sonra dünyada baş verənlərə müşahidəçi qismində qalmayacaq. Artıq Qərbdə də tam əmindirlər ki, hələ ki rəsmi Pekin Kremlin hərbi siyasəti gözləntiləri tam qarşılamğa tələsməsə də Çin hər an Rusiyanın cüzdəndirilməsi ilə Ukrayna savaşına və onun sonrakı nəticələrinə müdaxilə etməyə hazırdır. Yəni rəsmi Pekin Abuçver qəblə belə asanlıqla təslim olmaq barədə düşünmür. Savaşa dayandırılmazsa və Çin iqtisadiyyatını saxlatmaqda davam edərsə, rəsmi Pekin Kremlin-in ümid bağladığı hərbi dəstəyi Rusiyaya yönəldə bilər. Bütün bunlar göstərir ki, rəsmi Pekin Abuç və qərbin iqtisadi ticarət tərəfdaşlarının öz ətrafına sıxmaqda qətiyan problem yaşamır. İndi rəsmi Peçin daha çox sizin ətrafına Rusiya, İran, Səudiyyə Ərəbistanı, Braziliya, Şimali Koreya, Hindistan və s. ölkələrin birləşməsdə can atır. Rəsmi Peçin bu addımlarla ABŞ-ın demokratiya samiti adı altında formalaşdırdığı qalisaya alternativ beynəlxalq qütbün yaradılmasına çalışır.